Salam, hörmətli yeni kanal izləyiciləri. Günün əsas xəbərləri ilə qarşınızda Röya İsrafilovadır. Bugün Azərbaycanın keçmiş prezidenti Ayaz Mütəllibovun həyat yoldaşı vəfat edib. Ədilə Mütəllibova bugün səhər saatlarında 81 yaşında dünyasını dəyişib. Mərhumun yas mərasiminin təşkilatı məsələlərini Heydər Əliyev fondu öz üzərinə götürüb. Bu barədə Heydər Əliyev fondunun prezidenti, Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva tapşırıq verib. Bugün həm də mərhum Ədilə Mütəllibova ilə vida mərasimi keçirilib. Bakıda Təzəbir məscidində keçirilən mərasimdə mərhumun ailə üzvləri, ictimai-siyasi xadimlər iştirak ediblər. Mərhum Yasamal qəbristanlığında oğlu Azad Mütəllibovun məzarının yanında torpağa tapşırılır. Gürcüstanda son 2 gün ərzində əməliyyat axtarış tədbirləri nəticəsində oğru dünyası ilə əlaqəli 10 nəfər saxlanılıb. Reportun yerli bürosu xəbər verir ki, bu barədə Gürcüstanın Daxili İşlər Nazirliyində keçirilən brifinqdə bildirilib. Oskar, Ələskər, Xumeyni və müxtəlif ləqəbli digər şəxslər Batumi, Mestia, Marmueli, Dmanisi, Rustavi və Tiblisi də yaxalanılıblar. Onlardan biri Qırmızı Körpü sərhəd keçid məntəqəsi yaxınlığında Azərbaycana qaçmağa cəhd edərkən saxlanılıb. Saxlanılanların 4-ü Lotu Gülü ləqəbli qanuni oğru Nadir Səlifovun qardaşı və yaxınlarının adından vətəndaşlara hədə qorxu gələrək birindən maşınını satmasını, digərindən isə 4000 lari pul tələb ediblər. Əks halda vətəndaşlar və onların yaxınları ölümlə hədələnib. Saxlanılan şəxsləri 7 ildən 10 ilədək həbs cəzası gözləyir. Daşkəsən rayonunda 23 yaşlı qadın döyülüb. Oxazın bölgə müxbiri xəbər verir ki, rayonun Zəylik kənd sakini Ruhiyyə Əkbərova qaynı və qaynatası tərəfindən döyülüb. Müxtəlif bədən xəsarətləri alan qadın rayon xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma aparılır. Ötən gün Azərbaycan Vergilər Nazirliyi yanında Milli Gəlirlər Departamentinin yerləşdiyi ərazidə baş vermiş insident qurumun işçilərinə müdaxiləsi nəticəsində faciəyə çevrilməyib. Mediyazın müxbirinin şahid olduğu hadisədə departamentin növbə rəisi Rövlan Bəxtiyarov və mühafizəçi Şahin Cəlilov kondisiyalaşdırma sisteminin lüyukuna düşmüş oğlan uşağının həyatını xilas ediblər. Məlum olub ki, 5-6 yaşlı uşaq yaxınlıqdakı ərazidə anası ilə birlikdə gəzərkən kondisiyalaşdırma sistemi borusunun barmaqlığı üzərində tullanmağa başlayıb. Nəticədə barmaqlıq sınıb və o 3,60 metr dərinlikdəki boruya düşüb. Təlaşlanan ana departamentin qapılarına tərəf qaçaraq kömək istəyib. Qurumun yuxarıda adı çəkilən işçiləri vəziyyəti düzgün qiymətləndirərək şərf və kəndirin köməyi ilə uşağı borudan çıxarıblar və bununla onun həyatını xilas ediblər. Uşaq və ananın adı məlum deyil. Uşaq çıxarılandan sonra onlar heç nə olmamış kimi hadisə yerindən tələsik uzaqlaşıblar. Çimərli futbolu üzrə Azərbaycan millisi bugün Avroliqada ilk görüşünə çıxacaq. Oxu az xəbər verir ki, Zeynal Zeynalovun baş məşqçisi olduğu millimiz Portuqaliyanın Nazeri adlı bölgəsində ilk görüşünü Rusiya ilə keçirəcək. İkinci Avropa oyunlarında zəif çıxışla yadda qalan rusiyalılar Minski 6-cı sırada tamamlayıb. Şimal qonşularımız Portuqaliyaya 2 heyətlə gəlib. Bu səbəbdən komandamızın çətin rəqibi ilə görüşdən müsbət nəticə ilə ayrılmaq ehtimalı var. Qeyd edək ki, millimizin ikinci qruptakı digər rəqibləri İspaniya və Türkiyə yığmalarıdır. Əziz izləyicilər, bugünkü xəbərlərimiz bu qədər. Əgər siz də bu və digər xəbərlər haqqında məlumat əldə etmək istəyirsinizsə, kanalımıza abunə olmağı və bildirişləri açıq etməyi unutmayın. Sağ olun, salamat qalın. Görüşərik.